tanıyar ve tanıdar. Salam, değerli kanalımızın izleyicileri. Sizi Tanıyar ve Tanıdar layihəsinin növbəti çəkilişində salamlayırıq. Bugünkü verilişimizin qonağı Gəncə Meyxana Məktəbinin dəyərli sənətkarlarından biri, Gəncə Meyxana Məktəbinin təməlini qoyan kəslərdən biri Qəhrəman Gəncəlidir. Şair, xoş gəlmisən. Səni verilişimizdə görməkdən məmnunuq. Təşəkkür edirik dəvətimizi qəbul edib verilişimizə buyurduğun üçün. Sağ ol, minnətdaram. Verilişiniz, layihəniz uzun ömürlü olsun. Təşəkkür edirəm ki, diqqətdə saxlayırsınız. Allah canınıza sağlıq versin. Xeyirli, uğurlu, düşərli layihələrdən olsun. Bundan da gözəl, bundan da yaxşı işlərə imza atasınız. Təşəkkür edirəm, sənətkar. Dəvətinizi qəbul edib gəldiyiniz üçün mən sizi şəxsi də tanıyıram. Siz Gəncə Meyxana Məktəbində gənclərin də inkişaf etmək üçün, qabağa getmək üçün təkan verən, dəstək olan kəslərdənsiniz. Verilişdə elə əlimə düşən məqamdan, fürsətdən istifadə edib sizə təşəkkür edirəm. Biraz sizi əlbəttə ki, tanıyanlar tanıyır. Siz Gəncə Meyxana Məktəbində çox illər öncədən bugünə qədər əziyyəti olan, işlər görən, mütəmadi olaraq yeniliklər eləyən, istər Gəncədə klip çəkilişlərindən, istər verdiyiniz konsertlərlə həmişə diqqətdə olan, öndə olan kəslərdən birisiniz. Tanımayanlar üçün, belə deyək, yeni yetmə gənclər üçün, cavanlar üçün bu sənətə yeni-yeni həvəs göstərən kəslər üçün istərdiyi biraz özünüz haqqında danışasınız, məlumat verəsiniz. İzləyicilərimiz də, tanımayan izləyicilərimiz də baxsınlar, bilsinlər, görsünlər, Qəhrəman Gəncəli kimdir? Qəhrəman Gəncəli dediyiniz şəxs Qəhrəman Abbasov 1980-ci ildə Gəncə şəhərində Ziyalı ailəsində atam müəllim, anam müəllimə Ziyalı ailəsində anadan olmuşdur. Və elə ilk vaxtlarımdan incəsənətə, mədəniyyətə, səhniyə, hələ xüsusda televiziyada görünməyə uşaqkən can atırdım. Düzdür, bir neçə ixtisaslar üzərində dayanırdım ki, gələcəkdə mən bu kimi insanlardan olum, ancaq içərimdən qaynayan o, belə deyək, bu janra meyillik məni gətirdi, artıq sizlərin dediyi kimi Qəhrəman Gəncəli etdi. Yəni, özüm haqda onu deyə bilərəm ki, iki ali təhsilim var. Hal-hazırda bir çox yerlərdə işləmişəm. Hal-hazırda 10 ildən artıqdır ki, Gəncə Musiqi Kollecində direktor müavini vəzifəsində çalışıram. Və həmişə çalışmışam belə şəhərimizdə, kollektivdə, ya ilə bu janrda, bu camiyədə, mədəni kütləvi, gözəl işlərdə görünəyək, dəstək olaq, imzataq, hər kəsə xoş olan bir işlər görək. Çox gözəl, Qəhrəman müəllim, izləyicilərimiz üçün hal-hazırda Qəhrəman Gəncəlinin hal-hazırki fəaliyyəti, sənət üçün yeniliklər, hansı yeniliklər bizi gözləyir, hansı yenilikləri üzərində işləyirsiniz, bunlar önəmlidir. Bir də maraqlı olan odur ki, Qəhrəman Gəncəlinin bu illər ərzində Meyxana Camiyasında Qəhrəman Gəncəli nə itirdi, nə qazandı, bunlar haqqında biraz məlumat verərdiniz, danışardınız. Belədir ki, sənət adamı gərək ümumiyyətlə sənətkar həmişə çalışsın. Düzdür, hər kəsin biraz yaşa dolduqca, o cavanlıq illərində olduğu kimi deyil. Artıq sosial məişət problemlər olur, baş digər məsələlərə qarışa bilir. Bir balaca yaradıcılıqdan uzaqlaşırsan, istər-istəməz məcburi belə bir anlar alınır ki, yaradıcılıqdan biraz. Amma o demək deyil ki, sən sənətdən kənarsan. Yəni, sənətkar sənətdən aralansa artıq özünü necə hesab edə bilər. Yəni, bu mümkün deyil. Qaldı nəyəsə yazmaq, yaratmaq, bu şeylər qabaqki illərə baxanda bir balaca deyərdim ki, elə də aktiv deyiləm bu günləri. Yəni, bayaq səbəblərini göstərdiyim işlərlə dolayı, onlarla bağlı. Ancaq qabaqlar bəli olurdu ki, yazırdıq tez-tez. Hətta yol gedəndə belə fikrimizə nəsə gələndə tez onu nəzimə çəkirdik, qeydiyyat alırdıq. Hətta mən bir dəfə yadımdadır ki, mən Bakıdan verilişlərin birindən yol
Gəncəyə qayıdanda yolda bir fikir gəldi. Mən onu belə fikir olaraq da üzərində demək olar Gəncəyə çatanda mən artıq onu tam o materialı formalaşdırdım və onu studiyaya getdim. O mənə çox uğur gətirdi. Ancaq bu gün hələ biraz nədəndirsə bir balaca uzaq düşmüşəm mi deyim, ya nədirsə qabaqcı o materialların üzərində ya elə belə deyərdim geniş poluş işlərim də yoxdur. Ancaq çox istəyərdim ki düşünürəm bir neçə layihələrim olsun, konsertlər planlaşdırıram. Yəni çox istəyirəm o konsertlərdə müəyyən duetlər olsun. Hər hansısa bir gözəl sənətkarlarımızın birinlə fikrim də var elə bir şeylər. Yaxşı işlər olsun. Yəni qabaqcı illərdəki etdiklərimi təkrarlamaq istəmirəm. Qabaqlar, yəni izləyənlər də bilir, siz də bilirsiniz ki, yəni öncədən etdiyim konsertlər çox olub. Rəmzi Meyxana məktəbi yaratmışdım. Mən elə Rəmzi Meyxana məktəbi barəsində sizə sual verdim. Bəli, o məktəbin içərisində bizim bir söz yarışmamız oldu. 4 ay televiziya ilə getdi o layihə. Orada münsiflər heyətində mənə eləşmişdim. Çox gözəl də layihə idi. Yəni, bugün o layihəni desələr ki, yenə eləmək, mən onu artıq o cür yox, bir ayrı cür etmək istəyərdim. İnşallah, desməyəm. Konsertlərdə o vaxt duetlər olurdu, sintezlər olurdu. Onları bugün bir başqa səhvçidə istəyərdim, edəm. Yəni, onlara bənzəməsin. Çünki o dövrdə bunları artıq etmişik. Bir də maşallah olsun, indi gənclərimiz var ki, yeni-yeni üsullarda bu sənətə daxil olurlar. Onlarla istəyərdim ki, müəyyən bir bəhirlər üzərində başqa muğamlarda hər hansı yeniliklər etmiş olaq, cəm şəklində, qrup şəklində bir töhfə verə bilək sənətin inkişafına, təkanına, bir tərəqqi olsun, yaxşı olsun, bir şey olsun. Yəni, düşünürəm bunları, deyim, yox, bunları düşünmürəm. Yəni, bunları hər zaman göstərə bilməsəm, ancaq bunlar həmişə mənim beynimdə düşünürəm ki, bu adımları atım, reallaşdırım. İnşallah ki, hansısa bir tərəfdən bu reallaşacaqdır. Mən qeyd elədim, qəhrəmanım, sizin həqiqətən də bu gənc şairlərə, gənc istedadlı kəslərə dəstəyiniz, təkanınız böyükdür. Bunun bir bariz nümunəsi olaraq da mən Rəmzi Meyxana qrupunu məsəl çəkmək istərdim. Rəmzi Meyxana qrupunun yaradıcısı siz oldunuz, efirlərə çıxdınız. Bəli, Rəmzi qrupu da oldu. Deməli, mən o qrup 3 belə deyim, elə bir hissəli olmuşdu. Yəni, mənim özümdən yaşca böyük sənətkarlarla bir dəfə belə bir qrup. Sonra öz yaşlarımdan, sonra da deyərdim ki, özümdən yaşca balacalarla. Rəmzinin üzərində də dayanmağım olmuşdu ki, Rəmzi bilirsiniz ki, Azərbaycanın meyxana aləmində sevilən sənətkarlarımızdandır. Yeniliklərə imza atan sənətkarlardandır. Hansı ki, bugün cavanlar indidir o işləri, o onu 30 il bundan öncə, deyəyim, 35 il bundan öncə 70 insandır. Rəmzini mən bir ideal bilirdim, kumiri seçmişdim. Yəni, mən onu ilk dəfə meyxananı efirə o çıxartmışdı. Mənə də fəxirdir ki, bu Gəncə Basar zonasında ilk dəfə mən efirə çıxartmışam. Yəni, o yolu getmək, onun ziyalılığı, istər geyim tərzi, sənətə yanaşması, münasibəti. Yəni, mən onu belə ustad qəbul edərək ona görə yaratdığım qrupa da, məktəbə də Rəmzinin adını vermişdim ki, Rəmzi bir növdə yaşatmış olub. İndi əlimizdən gələn bütün sənətkarları yaşatmaq borcumuzdur. Əlbəttə, bizim böyük sənətkarlarımız var, Rəmzidən də yaşdadır olan bizim unudulmaz Əli Ağa Vahid yadigarı, Ağa Səlim Çıldağımız var. Yəni, bir çoxlarına demək olar, yəni, biz də neçələrinə baxmışıq, görmüşük, götürmüşük. Odur ki, mən Rəmzini bax belə ustad qəbul edərək çalışmışam onun adından bağlı olsun və onu da ad verib kənarda dayanmaq yox, artıq o məsuliyyətin fərqində olmalısan ki, mən hansı adı altında qrupum var, məktəbim var, inkişafı göstərməlisən ki, desinlər, bəli, Rəmzi Meyxana məktəbi, Rəmzi qrupu bu işləri görmüş oldu. Odur ki, konsertlər, hər bir hissələrdə, misal üçün deyərdim sizə, misal olaraq, dövlətimizin bu bayram günlərimizdə, təhsil ocaqlarında,
hər hansısa bir əlamətdar gündə biz öz qrupumuz adından yaxşı meyxana nömrələri hazırlayıb xalqa nümayiş elətdirmişik. Hər dəfə də bunlar efir vasitəsilə işıqlanıbdır. Ondan sonra kliplər, digər o dövrdə kasetlər var idi, bilirsiniz ki, albumlar. Yəni indi onda gedirdik. Bir dəfə səs yazma studiyasına gedəndə 10 nömrə yazdırırdıq. Kasetin 5-i bir üzündə, 5-i bir üzündə. Ancaq indi müasir dövrdə bir materialla yaxınlaşırıq studiyalara. Onun aranjmanı vaxt aparır deyən bir materialın hər şeyə gəlməsi özü böyük bir şeydir. O dövrdə bu avadanlıqlar olmadığından bir dəfə studiyaya girməklə pis yaxşı bir neçə oxuyub çıxmaq olur, bir neçə deyişmə olsun, solo olsun, şeir, qəzəl, hekayə forması olsun, nəsə belə edirdik. Bu da bir uğurla nəticələndi uzun illər Gəncə və Gəncə Basar zonasında. Bizə də fəxri fərmanlar verildi, təltif olundu. Böyüdükcə, yaşa dolduqca istər-istəməz qrup üzvləri hərəsi bir işin dalından başqa-başqa şəhərlərə gedəsi oldu. İçərimizdən Türkiyədə olan var, Moskvada olan var, başqa işə ixtisasını, sahəsini dəyişib ayrı işlə məşğul olanlar var. Ancaq mən qaldım bu işin üzərində, dayandım, bu gün də varam. Ola bilər gec-gec görünəm, yəni deyərdim gec də görünmürəm, ancaq yəni müəyyən bir işlər qoymaq istəyirəm ortaya, çalışıram. Ancaq istəyirəm elə bir iş olsun ki, köhnə illərdə etdiklərimə bənzəməsin. Yəni o cür yeniliklər axtarıram, yəni belə bir insanam. Nə bilim, valla indi əlimizdən gələni çalışırıq bu janrın. Bilirsiniz ki, meyxana janrı Bakı-Abşeron zonasında yarandığından və sirayət edib bütün bölgələrimizə deyərdim, hər yerdə artıq bu var. Ancaq ilk ocaq olaraq indi biz oraları qəbul edirik. Bu bölgədə də ki, unutmayaq, bizim dahi mütəfəkkir, fenomen, böyük şəxsiyyət, şeyx nizamimiz var. Dünyaca məşhur olan Məhsəti Gəncəvi, digərlərinə demək olar çoxdur. Müasir şairlərimiz. Artıq yəni, bunu hamı bilir ki, Gəncə Basar zonası şeirə, sözə belə deyim, bağlı insanlar. Bu çoxdur burada. Və bizə də indi bir pay düşdü, Allah verdi o istedaddan. Bu meyxana janrı biraz ayrı səpkidə, ayrı qoldu olan bir şeydir. Şifahi xalq ədəbiyyatının bir qoludur, folklor nümunəsidir, folklor incilərinə aid olan bir şeydir. Və dünya xalqları içərisində bu, deyərdim o, qlobusda yeganə bu Azərbaycan xalqına məxsusdur ki, Allah Taala bunu bizə verir. Düzdür, buna bənzər formalar var bəzi dövlətlərdə deyək ki, bənzəmə qafiyələr, həm qafiyələndirmək. Ancaq bunun dərinliyinə biz yetsək, görərik ki, meyxana necə də çətin bir şeydir. Yəni, burada bədahətən deməyin... Bir neçə saniyə ərzində. Bəli, bəli. Artıq orada nit kisələri var. Nit kisələrindən, əsas nit kisələrinin üzərində dayanırsan, heca formaları var. Bir defisinə neçə heciyə bölünürsə, vurğu hansı sözün üstə düşürsə, deyək ki, qalın saitlə, incə sait ahəngi pozur, bəhri qırır, vəzindən çıxardır. Yəni, bunlar elə küçədən keçdi, həm qafiyələnməklə demək deyil. Bunun özü bir akademiyadır. Bunun özündə dərinlik durur. Böyük bir ümman, dərin dərya. Yəni, artıq buna başvuranda biraz da bir qədər o tərəfə gedəndə görürsən ki, əruzun sxemlərinə baxanda görürsən ki, çətin bir şeydir. Yəni, bunu üzdən nə deyib? Həyatını yaşaya bilərsən, pul qazana bilərsən, tanınmış ola bilərsən, dərinə getmədən belə, onun o üzdən dediyimiz hissəsinin özü belə çətindir. Yəni, bilirsiniz ki, meyxanı deyənlər, şükür Allah elə sizin özünüzdə, son zamanlar mən özümdə baxıram, izləyirəm mahnılarınız, klip versiyasında. Artıq meyxanaçıların mahnı yazmağı daha belə asanlaşıb. Çünki söz bunlarda var, istənilən istiqamətə qura bilirlər. Düzdür, biz bəstəkar deyilik, yəni bəstəkarlar bizi üzr hesab eləsin. Yəni, nə də boynumuzu almırıq ki, biz bəstəkarıq. Xeyr, o bir başqa sənəddir. Ancaq indi Allah verən faydan yüngül də olsa bir balaca rəngə rəng qata bilirik, bir şey ortaya çıxarda bilirik, az çox kiməsə xoş ola bilirik, özümüzü sevdirə bilirik. Belə də yəni, mənə elə gəlir ki, bu haqda çox danışmalılar, bəlkə də bu veriliş formatından da çıxmış olaraq.
Qaldı ki, burada itirmək, qazanmaq məsələsində söz yox ki, itirməsən, qazana bilmərsən. Ağlamasan, gülə bilmərsən. Yəni, itirdiklərim də var, qazandıqlarım da var. Təbii ki, bir sənətkar olaraq birinci hörmət qazanırsan, o hörməti qoruyub saxlamaq lazımdır. Şöhrət özü, populyarlıq, sevilmək hansısa bir zamanda gəlir adama. Yəni, mən də xatırlayıram ki, 20 il bundan qabaq küçədə keçəndə kimsə mənim kasetimi alıb, içərisini mənə yazdırıb, avtoqraf alırdılar və yaxud da bir toy məclisində görən olanda və yaxud da konsertlərimə gələn olanda oradan məndən deyək ki, hər hansısa bir imza almaq, şəkil çəkdirmək, şəhərdə gedəndə, küçədə gedəndə. Bu şan-şöhrət özü gələn bir şeydir. Gələr də, gedər də, onun fərqində gərək olmayasan. Əsas sənətdir, hörmətdir, əxlaqla, insanlarla gözəl ünsiyyətdə qalasan, qazana biləsən dostlar, insanların sevgisini, sağa qarşı olan hörmətə qarşı saxta və suni olmayasan, onların sənə olan məhəbbətinə səti yanaşmayasan. Yəni, bunları qazanmışam, bəli, çox hiss eləmişəm, yəni insanların bu istəyini, sevgisini. Hətta elə işlər olub ki, sənətlə tapdığım insanlar olub, sənətdən kənar bir işdə mənə dəstək veriblər. Əlbəttə, bu mənim qazandıqlarımdır. Allah verən çörəkdə qazanmışıq, burada qazanmışıq, məclislər, efirlər, söz yox. Bir sənətkar olaraq bu istedadı verib və bunun bizə nə qazandırdığını da özü verib də Allahın. Şükürlər olsun onun böyük. İtirdiyim də bu olub ki, yəni, bir neçə müddət fasilə vermişəm. Artıq yaxşı ki, də o fasilə olubdur. Mən o insanları, o vəziyyəti, o halların itməsinə hətta sevinirəm. Bilirsiniz niyə? Bir növ mənim fasilə verməyimdə mən bir çox şeyləri tanıdım o itirmələrlə. Bir neçə yoldaşları itirdim, müəyyən hallar, vəziyyətlər var ki, onları itirdim. Artıq belə qənaətə gəldim ki, bunlar sənətə görə imiş. Elə bunların itməsi daha yaxşı oldu. Biraz ətrafım yüngülləşdi, özümü tapdım, tanıdım. Müəyyən yaxşı ki, elə belə oldu, o itirdiklərimi heyf istəmirəm ki, niyə bunları itirdim. Heyf istəndiyim nə ola bilər? Yəni, mənə elə gəlir, mən daha çox və böyük işlər görə bilərdim. Zaman itirdim və o zamanın tərkibində o qazana biləcəyim uğurları bir növ deyərdim ki, həmin zamanın içərisində tükələdim, itirdim. Yəni, bir növ kənarlaşdım bir qədər. Onları itirmiş hesab edirəm. Yoxsa belə heç nə, əksinə itirdik dedikdə, itirdiyim anda tanıdığım və tapdığım amillərdə oldu. Belə, amma qazandığım gənə indi çox adam fikirləşir, yəni belə şöhrət filan, populyarlıq, reklam, yəni bunlar istər-istəməz olan bir şeylərdir. Olur da, deyək, kasetlərimiz çıxırdı, disklərimiz olurdu, mükafatlar qazanırdıq, haradasa təltif olunurduq, elə onları nəzərə alalım. Olurdu, yəni sevinç hisslərimiz bol olurdu. Gənclik illərində olanla indikini bir götürmək olmur da. Bəlkə də o vaxt o qazandığım bəzi şeylərə bugün qazanılmış bir şey kimi baxa bilmərəm. Yəni, zaman keçdikcə dərk edir, insan biraz müdrikləşir, kamilləşir. Nə bilim, belə deyərdim, bu cür şərh edirəm bunları. Qəhrəman müəllim, ümumi olaraq izləyicilərimizin marağına səbəb olacaq bir sual da sizə vermək istərdim. Meyxana, Gəncə Meyxana Məktəbinin, Gəncədə Meyxananın və ya ümumiyyətlə Meyxananın vəziyyətinin, bugünkü vəziyyətinin və sabahının necə olacağı barədə hər kəsin öz fikri var, hər kəsin öz düşüncəsi var. Bizə də sizin fikirləriniz önəmlidir. İstərdik ki, bu barədə biraz danışasınız, bu barədə biraz öz fikirlərinizi izləyicilərimizə çatdırasınız. Sağ olun. Belədir ki, Meyxana yəni, bir neçə il bundan qabaqcı olduğu klasik formada da qalmayıb artıq. Yəni, hərə özünə bir yol, bir çıxır, bir səmt açıb. Ancaq mən onu deyərdim ki, elə sənət nümayəndələri var ki, deyək ki,
bu günləri meyxanadan kənarlaşıb mahnılar yazdırır və yaxud da özü yazır, oxuyur. Çox gözəl. Zamanında meyxananı içərisində olanda meyxanaya uğur gətirmiş adamlardılar. Meyxananın ləkədən qorumuş adamlardılar. Meyxananın inkişafına dəstək verən adamlardılar. Bu gün də artıq deyək meyxana yox, başqa bir janrda, mahnı janrında, başqa üsulda mahnılar ifa edir. Burada heç də pis heç nə yoxdur. Əksinə həmin adamlar deyək ki, hər hansısa məclisdə ya bir yerdə, hər hansısa meyxana deyənlə rastlaşanda çətinlik də çəkməyəcəklər. Çünki onların öncəsi, əvvəli belə deyərdim, xəmiri meyxana ilə yoğurulub. Yəni onların belə maddi texniki öz bazalarını, baza vəziyyətində meyxana ilə çıxıblar ortaya. Yəni onları kimsə belə deyim, sözlə çətin vəziyyətə sala bilməz. Onlar aciz qalmaz orada. Ancaq deyək ki, bu gün pul qazanır, mahnı oxuyur, çox gözəl. Burada pis heç nə yoxdur. Amma elə bir işlər də var ki, meyxananın içərisində olduğu halda meyxananı başqalaşdırmaq. Yəni, yaxşı olardı ki, mövzuların, belə deyərdim, deyək ki, mən deyirəm, mənim düşüncəmdə toydu nişan. Misal üçün, ya mən deyək, gənc bir adam toy nişan etmək istəyir, o nöqtəyə nəzərdən toy nişan düşünür və yaxud da sənət adamıdır, toy nişan düşünür. Deyək ki, düşünürəm, toy nişandır. Bu məndə indi yox, xeyli zamandır. Yəni, bu bağlanlıq hiss olunur ki, burada bir bağlılıq var. Ancaq arxasınca da deyəndə bazarda xiyardır, badımcandır, onun maşında kardandır. Yəni, həm qafiyələnməklə qafiyələnir, ancaq onun o toy nişana, mənim xeyli zamana, o düşündüyümə nə dəxil oldu. Yəni, belə deyənlər çoxdur. Onda onlara deyərsən ki, bu musiqini burada saxlayaq, o dediyini şeir parçası kimi denə. Görək, necə təsir edir? Onu musiqi örtür, bastırır, gizlədir və o 1-2 saniyə ərzində ona verilmiş vaxt belə deyək, zaman kəsində o sözü deyir, ötüb gedir. Yəni, belə vəziyyət xoşuma gəlmir. Demirəm, bədaitən olan şeydir. Ola bilər, həmin an hər birimizdə nəsə çətin olar, mövzudan qıraq başqa bir sözü qafiyə itməsin deyən tapıb qoya bilərik ki, baxı, bu bədaitəndir. Əlyazım olanda təbii ki, fikirləşsən ki, bu söz burada sına bilər, bu söz bura oturmur. Bunu da nəzərə aldıq, qeybi yox. Ancaq çoxluq bunda var deyən bir az adama xoş olmayan tərəflərdir. Amma maşallah, yaxşı sənətkarlarımız da var ki, onların hətta bədahətən dediyi bir çoxlarının əl yazmasından da üstündür. Yəni, onlar elə bədahətən elə tərzdə deyirlər, bəhirlərin ölçülərinə fikir verirlər. Tutaq ki, fərasət deyilməlidirsə, fərasət demirlər. Bir dənə anı ə eləyən incə sahib bəhri qırır, ahəngi pozur, vəzindən çıxardır. Yəni, bunu düzdür, haradasa deyib keçmək də olar. Ancaq sənət standartları, ölçüləri deyilən bir şey var. Onu bilənlər bilir ki, orada qəbul edilmir. Və yaxud da bəzi yerlərdə görürsən, təkrar göstərirlər sənə ki, sən burada təkrar dedin. Amma elə insanlar olur ki, təkrarın fərqində olmur ki, bu təkrar deyil. Tutaq ki, sən top sözü işlədirsən, bunun omonimində mən işlədirəm. Sən futbol topu deyirsən, mən şahmat topundan bəhs edirəm. Deyilişi və yazılışı eynidir. Ancaq leksik mənaları ayrıdır. Yəni, bu təkrar hesab olunmur. Fikir tamam başqa. Bəli, yaxşı olar ki, misal üçün, mənim özümə qalanda mən həmişə istəmişəm ki, bu cür deyəm və hər kəs də bu cür görəm. Nədir o? Misal üçün, söz var ki, deyirsən, xidmət, söhbət. Burada kökü bilirik ki, son ikinci hərf əti nəzərdə tuturlar. Söhbət, xidmət, hörmət, fürsət. Ora bir i hərfi artıranda olur fürsəti, hörməti, söhbəti. Biz ora ini şəkilçi olaraq qoyduq. Ancaq elə bir söz var ki, o i onun özündə elə əvvəldən var. Deyək, müvəqqəti, növbəti, qəti. Yəni, yaxşı olar ki, əksəriyyəti deyək, birinci bunlar olsa daha yaxşı dolğun olar.
Deyərdim ki, misal üçün, varaq sözü, maraq sözü, daraq sözü. Görürsünüz, orada dörd hərflər bir-birini bağlayır. Düzdür, dağı da demək olar, bulaq da demək olar. Biz söz kökü ağı götürürük. Ancaq yaxşı olar ki, o dörd varsa, elə dörddə deyək ki, sən getmək istəyirdin, özün getmək istəyirdin qatarda. Qatarda. Əlbəttə, qatar adamı tutar da, atar da. Bu söz zənzirvari bir bağlılıq gətirir. Hətta orada biz o qatardan qıdan sonra atar deyə deyə gəlirik. Düzdə ora hasar sözü qoysan, ar kökündə, Allah şükür, siz də bu sənətdə olan insanlar siz bilirsiniz. Ancaq onu bir dörd hərflə desən, daha doğğun, daha sənin güclü, intellektual, harbisa hansısa bir məqamda səviyyədə olduğunu da nümayiş elətdirmiş olursan. Və bir bəndinlə qarşındakı insan bilir ki, sənin qabiliyyətin nədir, sən 10 kuplet deməsən, 10 bət deməsən belə, bir sözün sənin bu sənətdə hansı sırada olduğundan xəbər vermiş olur. Yəni, bu şeylər gözəl bir haldır. Buna diqqət edən xiridarlarımız var. Var, xiridar da var. Söz, əslində, sənət adamlarının özü ilə birinci xiridar olur. Ki, öz səhvlərini özləri tuta bilsin. Ki, onları özləmək, xanımək biraz daha çətindir. Bəli, elə söz var ki, orada deyək, vurğunun yerini dəyişirik. Misal üçün, deyək, hər hansısa bir qafiyyadır da, deyirik ki, minnətə keçdi, hörmətə keçdi. Misal üçün, bu sənə dəymədi, hər hansısa bir hörmətə keçdi. Aydındır ki, hörmət olundu. Biri də var, deyirik, işə, xidmətə keçdi. Bu, ayrı keçdidir. Və yaxud da, belə deyim ki, söhbəti dəyişdi, başqa bir mövzunun adınla bağlı, nəyəsə keçdi. Qapıdan keçdi və yaxud da bu xəstəlik keçdi. Keçdiləri fərqli-fərqli, bəli, tapıb çıxartmaq lazımdır. Bu da sənin üstünlüyünə və bu sənətin dərinliyindən xəbər verir. Deyək ki, bir qafiyyə tuturub, deyən desin, deməyən kənara çıxsın, eyləməsin, qanımızı qarə çıxsın. Biz bu qarəni kök tuturuq da burada, kənarə qarə. Misal üçün, sual verirəm ki, deyək, tələbəm olur. Demişik ki, mən ona demişəm, bu episodu kim yaradıb filmdə? Məştibat Gülnaz üçün əsarə çıxsın. O da mənə deyib ki, məştibatı kimsə məcbur etməyib. O özü gəlibdir, bu qərarə çıxsın. Bu epizod, bu obraz yaxşı olmazmı? Dəyişmə belə geçsin. Sual-cavab formasında. Sual-cavab. Və yaxud da deyirsən ki, meyxana meydanla əlaqədardır. Meydan, qoşa samit var. Deyək ki, sual verirsən, niyə təbiətdən sənə bir sual verir? Niyə gül tikanla əlaqədardır? Düzdür, tikanı tək orada desə keçmir. Tikanın başlıqdakı t hərfini onun öncəsində olan gül, lıynantı qoşa samit yaradıb, onura, o sözü ora daxil edə bilir. Olur, niyə gül tikandan əlaqədardır? Yəni, gül tikan, kef damaq, toy nişan, bildiniz də şuralar, bəli, siz bulan içindəsiniz. Onda o söz oturur. Həm orada sözü söz yerinə almış olur öz xanasında, pozmur ahəngi, bəhri qırmır, yəni vəzindən çıxmır, kənarlaşmır. Həm də sənə bir sual olaraq intellektual gedir, da yüksək səviyyədə gedir. Niyə gül tikandan əlaqədardır? Sual verir. Deyək ki, sən də suala cavab vermiş olursan ki, əgər gül tikanla əlaqəlidirsə, yaxındırsa, yəqin bu bağa bir qulluq olmuyor, hamısı bağbanla əlaqədardır. Bağban həm orada yerini alır qoşa samit, həm o zəncirvari olaraq fikrə bağlılıq verir, davam edir. Deyək, o birisi deyir ki, yox, gülü tikanın yanına bağban qoymuyor, bunlar yaradanla əlaqədardır. Yəni, bunu belə yaradıb təbiəti. Mövzu gözəl getmiş olar. O vaxt biz o söz yarışması açanda biz sual-cavab olsun deyən mövzular veririk. Deyən mövzu
elmdir, maşındır, dənizdir, bu haqqdadır, kənara çıxmaq. Yəni bu, əlbəttə, yaxşı bir haldır, həm adamı gücləndirir, ilərə aparır, inkişaf elətdirir. Yəni, meyxanada bunlar olduqda meyxana bəzi adamlar var ki, müəyyən, deyək ki, ola bilər ki, meyxananın dərinini anlamaz, ancaq anlamadığı üçün də yaxşı baxmaz, belə hallar ola bilər birdən. Şuralar hamı hörmətlə yanaşır, hamı sevir. Qoy elə həmin nəsil nümayəndələri də görsün ki, bizim xalqa məxsus olan bu folklor incisi, yəni bu dərin bir söz sənətidir. Yəni burada deyək ki, nitq hissəsi birincisi isimdə bir söz deyirik, sənətkar sözü kim sualına cavab verir? Deyək, arnan bir söz deyək, misal üçün, açar, bu nə sualına cavab verir? Bir də bir məkan hara sualına cavab versin deyək, tutaq ki, rayonlarımızdan birini deyək, ucar, misal üçün. Kim, nə, haranın sualı alındı mı? Artıq meyxana gedir bu şəkildə. Orada hər üç suala cavablarla olan sözlər tapırsan, axırı arnan olan. Və birdən orada qayıdıb qaynar söz işlədirsən. Bu da arnandır. Və yaxud da oxşar söz işlətmiş olursan. Düzdür, indi o dediyim bayaq ki, deyək, açar, bazar, məzar bunlara uyğun olmasa da qoşa samitən olsa, lab onun özündə tutmuş olsa. Bu artıq kim nə hara sualına cavab vermədi. Bu əlamət bildirdi, necəliyini, nəcürlüyünü bildirdi. Artıq bu oldu ikinci nitq hissəsi olan sifətə aid olmuş bəli. Oldu. Bəli, və yaxud da orada onlar, miqdar, bu da arnan bitir. Bu, görürsünüz, saylara, sıra saylara və yaxud da miqdar, bunlara gəlib çıxır. Və yaxud da biz orada apar deyə bilərik, bacar deyə bilərik. Bu artıq hərəkət bildirdi, bu feylə daxil oldu. Deməli, meyxanaçı özü bilmirəm, bilirmi ki, hansı sabada malikdir? Maşallah, Allah ona nə veribdir, gör. O, gör nələri bilir. Yəni, bu Azərbaycan dilini, bu leksikonu, bu isimi, sifəti, bayaq dediyim o sinonimləri, homonimləri, yəni bunların yerini bilməklə vurğuların düşməsi görürsünüzmü? Yer var ki, orada deyirik sənət, yer var ki, deyirik sənət. Keçə bilsin, hecalar. Yəni, vurğunu dəyişməklə, havada o balansı yeri dəyişməsinlə sən bunu dəyişə bilirsən. Bir anda baş verir bunlar, sənə verilmiş o qısa saniyə ərzində. Yəni, meyxanaçının istedadı, savadı belə olduğu təqdirdə, sənəti də, özü də, istedadı da gözəl təqdim olunur. Əlbəttə ki, bütün janrlar gözəldir, yaxşı təqdimatda. O, yaxşı təqdim oluna bilmirsə, yaxşı alınmayacaq. Və bir şey də əlavə edim ki, bunlar olmaqla yanaşı və bəhrlərdə seçə biləsən ki, mən hansı bəhri, neçə hecalını, hansı muğamdan desəm daha yaxşı olar. Bəli, o da bizimdir. Bu dövlətin, bu torpağındır. Azərbaycandır, ədəbiyyat dediyim o fəndir, muğamdır, meyxanaca. Bunlar hamısı bizimdir bu toplum. Bundan istifadə edəndə daha gözəl olur, dolğun olur. Deyək ki, sən hansı bəhri, hansı muğam üzərində desən yaxşı çıxa bilər. Bayaq Şirazda deyək ki, bir 14 hecə, 15 hecə daha şirin çıxar. Səri bəhri Mağurda yaxşı gedə bilər. Misal üçün, deyək, Humayunda, Cahargahda bir 16 həcəzdən, rəməldən birini tutsan yaxşı gedər. Bəhrlərimiz çoxdur. Allah üçün, bilirsiniz ki, Xəlil İbn Əhməddən, bugünkü müasir dövrdə, Əkrəm Cəfərdən, yəni çox banilərin adını çəkmək olar ustadların ki, sxemə salıb əruzu. Bir neçə bəhirlər zamanında olub, illər ötdükcə bir neçə bəhirlər əlavə olunub. Bunların hansı şərq tərəfdədir, Asiya tərəfdədir, hansı bizdədir. Bizdə də çoxluğu var, bu toplum böyükdür, zəngindir. Yəni, bunların özünün hecaları var, elə mahnılar var, o təfilələrə düşür. Yəni, qəlibləri, təfilələri bilsə daha gözəl olar. Məsələn, məfailu, müftəilu, failu, bunları zat bilsələr daha yaxşı olar. Söz keçimlərində çətinlik çəkməzlər. Yəni, bunları bilməklə və o muğamlarla bəhirlərin bir vəhdətini qurmaqla gözəl bir əl işi təqdim eləmək olar. Və nəticədə meyxana janrı adi janr kimi baxılmaz, sıravi baxılmaz, zəngin görünər, çox belə mədəni, gözəl, şən, şux. Axı, bu bizim özümüzə məxsusdur. Hansısa bir xalqdan bizə keçməyir. Onu Allah bizə verir.
Eyni zamanda biz orada elmi göstərdik, dil ədəbiyyatı göstərdik, muğamdan olsun, musiqinin başqa tərəf. Yəni, çox şeylər orada öz əksini tapdı onun içərisində. O da həmin onu göstərən sənət nümayəndəsinə uğur gətirən bir şeydir. Nəticədə onun özü də qalxmış olur, sənəti də ucalmış olur və xalq içərisində sevilmiş olur və dəyərli bir varlığa çevrilir. Özü də, sənəti də tapıntı olur, bu xalq üçün bir sərvət olmuş olur. Yəni, mən bu cür görmək istəyirəm meyxananı, bu cür gənclərə istəyirəm aşılayanda bu cür təqdim olunsun ki, yəni bunu pis yollara, pis istiqamətlərə aparmayaq da, yəni bu həm də bundan dolanmaqımız var, həm də sənətdir da, qardaş, burada bir, nətər deyim, el şənliyində də olsan, sintezlər edirsən, mahnılar üzərində, gör nə gözəl çıxır. Sən bunu bilməsən, onu edə bilərsənmi? Yox. Ona görə mən gənclərimizə tövsiyə eləyərdim ki, elə bu veriliş vasitəsindən, qoy yaxşı işlərə qulaq asıb mariflənsinlər. Bəli. Bizim də borcumuzdur ki, mənim 25 ildən artıq sənətdə stajım, təcrübəm var. Mən istəyirəm ki, yaxşı şeylər danışaq, yaxşı şeylər aşılayaq. Yəni, həm də gənclərimiz asudə vaxtlarını səmərəli istifadə edə bilsinlər. Yaxsınlar, pozsunlar. Burada bu incəlikləri bir-birinlə müzakirələrə, mülahizələr eləsinlər. Sözlərin bir-birinlə deyək ki, kar və cingiltili samitdə deyək, burada dıynantı. Söz var ki, deyirik, babad. Misal üçün deyək, arzu murad. Deyəndə tıynan tələfüz edirik, yazanda dıynan. Amma o tələfüzə bir qafiyə bağlanıb, saat deyəndə at. Oradakı həmin o söz əslində qafiyəsi düz düşə bilmir. Biri dı, biri tı olur. Yəni, bunları bir-birinlə analizin aparsınlar, müzakirələrini və nəticədə kənardan da baxan görəcək ki, meyxana, çayxana, xaşxana, toyxana həm qafiyəsindən ibarət deyilmiş. Bu, böyük bir dünyaymış, sən demə burada bir zəngin bir xəzinə yatırmış. Bunun hələ mən təfillələrin, qəliblərin bəzi bəhərlərdən deyək, nümunələr hələ gətirmədim. Yəni, indi bir-iki qafiyyə ilə belə bir stat elədi o heç. Ancaq, yəni, bunun dərinliyinə geçsəm, onun indi burada inşallah növbəti verişlərimizdə bir musiqi alətlərindən olar, o bəhərlərin hansı bəhərə, hansı muğam üstündə şirin alınır, mən onu da göstərərəm. Ondan da bir bəhs edərik, elə sizin özünüzlə də deyərik. Bu cür olduğu təqdirdə sənət həqiqətən gözəlləşir və ayrılmaq istəmirsən. Nə bilim, bu qədər. Ümumi olaraq, meyxananın gələcəyinin yaxşı olmağı üçün gənc meyxana deyənlər, mən deyərim ki, düzgün insanlardan örnək almalıdırlar. Düzgün insanları özlərinə kumir seçməlidirlər, onlardan öyrənməli, onlardan dərs almalıdırlar ki, gələcəkdə, bax o, siz dediyiniz kimi, meyxananı dinləyənlərə, izləyənlərə yaxşı formada çatdırsınlar. Bəli, elə də olmalıdır. Hər mövzuda demiyorlar. Bax, mövzuları məsələn, qadağan etmək olmaz. Deyək ki, biri heyvanlar haqqında nəsə deyir. Biri avtomobil haqqında, biri sevgidən deyir, biri vətəndən deyir. Hər mövzuda demiyorlar, ancaq o mövzunu qəşək çatdırmaq lazımdır ki, meyxananın ən çətin tərəfi değişmədir. Yəni, değişmədə sorğu-sual olduğundan və kimlə nə deyəcəyindən öncədən xəbərin olmadığından o ən çətin növüdür. Deyək ki, mən bu günləri mənim Gəncə haqqında bilirsiniz ki, haradasa bir 20 bundan öncə mən ilk klipimi elə Gəncə haqqında çəkdirmişdim. Öz böyük boya başa çatdığım şəhərlə bağlı və ölkəmi, dövlətimi çox sevirəm. Hər zaman Azərbaycan haqqında da mənim bir gözəl bir meyxanam var. Mən onu demək istəyirəm ki, bu işləri düşünüb yazırıq, fikirləşirik. Müəyyən məsləhətlər bir qədər yazıdan aralanıb, sonra gəlib təzədən baxmaq ki, indi necə eləyim. Bu, sənin özünlə o işin arasında bir vaxt, bir həvəs, o sənə aid olan bir şeylər olur. Ancaq değişmə hansı mövzuda deyiləcək? Vətəndən, deyək, dostluqdan, sevgidən, nə mövzuda olacaq, hansı sorğu-suallar olacaq, onu sən bilmədiyin üçün, bəli, bu çətindir və hansı bəhərdə tutulacaq,
Orada o ayaqlar elə bəhri var ki, deyək, əruz vəzninin ən yüngül forması səri bəhridir. Səri bəhri mənaca cəhdlik, tezlik deməkdir, sürətdir. Həmin o 11 hecada hamının asan bildiyi bir şeydir. O asan bildiyi qafiyədə elə bir qafiyəni elə bir ayaqda qoymaq olar ki, hansı ki o illərlə ona asan dediyi tədirdə heç bir kuplet belə, bir bənd belə deyə bilməz. Bəli. Odur ki, bu dəyişmədə də çalışıb heç olmasa o 4 sətri elə zəncirvari bəzəmək lazımdır ki. Misal üçün, bizim indi bu günlər Azərbaycanda onu bazaranlar var. Bəli. Bu şairin istedadını ortaya qoyur. Bəli, elə sənətkarlarımız var, baxırıq, görürük. Yəni, mənim özüm şəxsən çox zövq alıram onları deyəndə. Yəni, elə sənətkarlarımız var, elə paytaxtda da var, bölgədə də var, Azərbaycanın bir çox rayonlarında da var. Gəncəmizdə də var. Gəncəmizdə də var, maşallah. Gəncədə biz burada olduğumuz üçün daha yaxşı bilirik ki, burada bizim neçə nəfərimiz belə güclüdür, necə istedadlılarımız var. Misal üçün, Allah qorusun sizi də, bütün hər bir həmkarlarımı deyirəm, yəni düzdür, bugün meyxananın inkişafına bir tərəfdən də siz belə dəstək verirsiniz. Veriliş, rubrikalar, kanallar, zamanında necə ki biz konsert, kaset, disk, klip, əlimizdən gələn belə formada dəstəkləri idi ki, inkişaf elətdirək. Ancaq bugün veriliş açmaq heç də düşünmürdük, siz ancaq bunu edirsiniz. Sizin tərəmmü qabiliniz Salihlə, sizin iş birliklərinizi mən görmüşəm, Salihdə istedadlı olandı. Elə bugün də sizin bu verilişi birgə layihə planlaşmanız, ya bunun özü də bir üstündür, sənətə təkan verməkdir. Qərb bölgəsində, Gəncə Basarda böyük bir xidmətdir. Bir vaxt mən Rəmzi Tana Məktəbini qurub, belə desək də, bu işi ortaya, ərsiyə çıxardığında, orada bəzi uşaqlar var idi, onları yarışlara çıxartdıq, yanımda efirlərə aparırdım. Ancaq maşallah, bugün onlar Azərbaycanın hüdudlarından belə kənarda məşhurdular. Düşünərdik mi ki, bu belə ola bilər? Bəli, ümid edirik, ondan da yaxşılar olacaq. Ancaq, yəni, görürsünüz, yaxşı iş yaxşı nəticə verə-verə gedir, yaxşı iş yaxşı nəticələnir, yaxşı işlə ortaya çıxır. İndi, bizdə də Gəncədə bu istedadlı uşaqlar çoxdur. Bəli. Artıq söhbət edəndə baxırsan ki, 20 il bundan qabaq olan abu-hava deyil. Hamısı savadlı uşaqlardır, musiqi də bilirlər, heca da bilirlər, bəhr də bilirlər, vəzinin ölçülərinə qoruya bilirlər, əruzun sxemlərindən də xəbərləri var, daxilində baş verən hallar, keçidlər, mərhələlər, təfiləsi, qəlbi, hamısını bilirlər. Ola bilər ki, bədahətən onları icra edə bilməsinlər. Bu da ola bilər. Vaxtı beyindir, yəni hər kəsin beynində bir cür belə deyək, istedad var, hərə bir biri tez, biri gec, ola bilər, onları tam dolğun çatdıramasın, amma bilirlər. Şəxsən mənim özüm, mən əminəm ki, bunu bilirəm. Amma deyəndə ola bilər, mən danışdığım kimi çatdıra bilmərəm. O tərəfdən zəif ola bilərəm. Mən durum deyim, yox, belədir, eləyəm, mən hamıdan yaxşıyam, yox. Bəli, mən bunu zəif deyə bilərəm. Amma bildiyim mükəmməlliyi varsa, elə o özü mənə hər şeydir ki, mən onu bilirəm. Deyəndə bir də onlar da çatdıra bilmərəm. Məclis var ki, səni orada bir abu-hava gözləyir. Konsert səhnəsi bir başqa abu-havadır. Onların tamaşaçıları da fərqlidir. Deyəcəyin meyxana və orada seçdiyin növlər də fərqli olmalıdır. Efirinki bir başqadır. Yəni, bunların hamısına fikir vermək lazımdır. Şükür Allaha bu inkişaf da var. Ancaq bir dənə narahat am o tərəfdən ki, meyxana bəzi insanlar tərəfindən inkişafdan çox, yəni, belə deyək, mani. Bir növ, bəli, həmin adamların sənətdə olması elə sənətə manidir. Yəni, elə nümayəndələr də var. Baxırsan ki, qıraqdan, bucaqdan eşidirsən ki, xoş olmayan bu janrla bağlı sözləri eşidirsən. Buna da səbəb olan sənətkar özü olur. Yaxşı desən, axılar da yaxşı deyə. Yaxşı hərəkət etmiş olsan, yaxşı özünü apara bilsən, göstərə bilsən. Yəni, elə insanlar var ki, biraz bunun fərqində olmurlar. Düşünürlər ki, mən sənətkaram, başqa şey artıq lazım deyil. Xeyr, sənətkar ilə nümunə olmalıdır. Oturuşunda, duruşunda, geyimində, danışığında. Qoy, desinlər, nə gözəl bu janrın belə nümayəndələri. Şükür Allaha elə nümayəndələrimiz də var. Var da. Elə böyük ustadlardan.
Bakıda, paytaxtımızdan bir çox adlar çəkmək olar. Yəni, həm istedadları var, həm nüfuz statusları var. Yəni, onlar bu dəqiqə bir vəziyyətdədir ki, yəni, tam mükəmməllikdə səviyyəsində. Eyni zamanda şükür olsun, o bizim Gəncəmizdə var. Həqiqətən, tam o səviyyədə bizim Gəncədə bir neçə sənətkarlarımız var ki, mən şəxsən onları çox bəyənirəm. Yeni yetmə gənclərdən də belə istiqamət olanlar var. İndi şükür olsun, yavaş-yavaş bir ədəbi məclisdə yaratmışıq orada. O ədəbi məclisdə söz, şeir, qəzəl haqqında söhbətlər, bəhslər olur, danışırıq. İnşallah ki, o da öz belə deyək, inkişaf dərəcəsinə çatar. Çünki zamanında bu qədim nizami yurdu, Ulu Gəncə torpağında şairlər məclisi olub. Azərbaycanın bir çox şəhərlərində bu olubdu. Eyni zamanda da Gəncədə, bu qədim şəhərdə bəli, bu abu-hava, bu söz məclisi olub. Niyə də bugün olmasın? Niyə də bugün? Əksinə, ondan da gözəl, daha müasir formalar, tapıntılar. Hətta insan bir də görsən, özündən bir ixtiyar bir bəhr kəşf edə bilir. Düşünürsən ki, bu nə idi mən bunu tapdım? Axtarış edirsən ki, ədəbiyyatda bu hansısa bəhrə aidiyyəti varmı? Baxırsan ki, bir qədər ayrı formadır. Deməli, bu sənin istedadından doğan bir şey oldu ki, ortaya ərsiyə gəldi. Yaxşı işləri imza atmaq lazımdır. Qəhrəman müəllim, elə söhbət əsnasında mövzu bədahətən meyxanadan düşdü. Mövzumuz elə bədahətən meyxanadan düşmüşkən, izləyicilərimizə də xoş olar, bizim üçün də xoş olar. Belişimizin qonağı Qəhrəman Gəncəlidirsə də, onun ifasında elə bir bədahətən meyxana eşitmək, dinləmək istəyəlim. İnşallah elə meyxananın özəlliyi, gözəlliyi bədahətəndir. Yəni, bir anda indi biz də çalışarıq bir şey deyə elə verişlə də bağlı olsun. Görməsə. Bəyəndim ədalətər bir işini, misal üçün indi bax bu çəklişini, tanıyaq və tanıdaq verilişini. Ən uzun ömürlü müddətli görək, həmişə düzgün ədalətli görək. Ən uzun ömürlü müddətli görək, həmişə düzgün ədalətli görək. Həmişə düzgün ədalətli görək. Qovuşar kim kimə həsrətlidirsə, məsuliyyətli və diqqətlidirsə, hansı dünya malı qiymətlidirsə, sözü ondan daha qiymətli görək. Sözü ondan daha qiymətli görək. Ən uzun ömürlü müddətli görək. Həmişə düzgün ədalətli görək. Həmişə düzgün ədalətli görək. Belli şərsiyə bu ünvanda gəlib, maşallah böyük bir komanda gəlib. Siz çağırdınız qəhrəman da gəlib, başqalarını bura dəvətli görək. Hər kəsi biz bura dəvətli görək, həmişə düzgün ədalətli görək. Ən uzun ömürlü müddətli görək. Ən uzun ömürlü müddətli olsun verişiniz, qardaş. Sağ ol, sənətkar. Təklifimizi qəbul edib gəldiyiniz üçün sizə təşəkkür edirik. Həm öz adımızdan, həm izləyicilərimiz adından minnətdarıq. Sizi həmişə sənətdə, zirvələrdə, yüksəklərdə necə ki görməyə alışmışıq, elə də bundan sonra görməyə davam edək. Uğurlarınız bol olsun. Biz də bir gənc nəsil kimi baxaq, görək, götürək, ibrət alaq. Örnək olun gənc nəsillərə. Mən arzu edirəm ki, gənc nəsillər ilə sizin kimi sənətkarlardan örnək alsınlar, sizin kimi sənətkarlara baxıb həmin yolla geçsinlər ki, onların gələcəkdə iş və fəaliyyətləri başqa səmtə, başqa yollara yönəlməsin. Təşəkkür edirəm, sağ olun. Qəhrəman müəllim, sonda verilişimiz üçün, bizim üçün arzularınız, bizim üçün nə demək istəyirsiniz? Belə arzularım olaraq bayaq qafiyədə də bu verilişin ən uzun ömürlü olması niyyətindən doğulu elə o qafiyəni tutdum ki, məqsəd, məramə, bilinsin ki, niyyətimiz nədir, arzumuz nədir. Bəli, mən sizə uğurlar diləyirəm. Sən ədalət bu sənətdə, musiqidə də, meyxanada da artıq öz yerini seçmişsən, tapmışsan. İşlərin də var, bəyənirik.
tamaşaçılarımıza da onu demək istəyirəm ki, Gəncə, Gəncə basar əhli. Ümumiyyətlə, hər kəs Respublikada hüdudlardan kənarda bilirsiniz ki, bu internet televiziyası kanalı olaraq bu açılmış bir layihədir və bugün burada mən varamsa, sabah digər qonaqların görünməsi üçün Gəncə Meyxana Məktəbinin digər nümayəndələrini və yaxud da başqa janrın nümayəndələrini, sənət adamlarını burada görmək istəyirsinizsə, çox arzu edərdim ki, bu layihəyə, bu kanala dəstək olun, abunə olun, qoy bu daha da davamlı olsun, iri addımlarla irəliləsin və siz izləyiciləri növbəti qonaqlarla sevindirməkdə müvəffəq olsun. Sağ olun, sənətkar. Təşəkkür edirik. Həm öz adımızdan, həm izləyicilərimiz adından. Sağ olun, minnətdarım. Sağ olun. Tanıyaq və tanıdaq.